Hər vaxtınız xeyir. Bugün belə bir sual paylaşmışdım. Maraqlı gəlmişdi mənə. Deməli, burada neftçilik, qoyunçuluq yazmıram. Sözlərin leksik qramatik şəkilçiləri soruşur. İlk növbədə xatırlayaq görə leksik şəkilçi nə idi? Leksik şəkilçi sözün mənasını dəyişirdi. Yəni, şəkilçi olaraq qoşulanda yeni bir söz yaranırdı. Amma qramatik şəkilçi də yeni bir söz yaranmır. İndi baxırıq uşaqlar, sözün kökü birincisi neftdir burada. Neft. Neftdən neftçi yarandı. Artıq yeni bir söz yarandı. Fikir verin, neft bir təbii sərvət idisə, neftçi adamdır. Lıq-lıq ümumiyyətlə peşə olduğuna görə yenə də leksik şəkilçi oldu. Yəni, neftçi insana deyilirdi. Baxın, neft sözün kökü oldu. Neftdən neftçi şəkilçi yarandı və leksik oldu. Səbəbi odur ki, yeni bir söz yarandı. Likdəki yenə yeni bir söz yarandı. Fikir verin, əvvəl neftçi idi, adam idi. Ondan sonra neftçilik yarandı, peşə yarandı. Gördünüz, fərqli-fərqli söz yarandı. Deməli, oldu, hələ ki, deməli, burada iki leksik. Sonra qoyunçuluq sözünə baxırıq indi. Qoyunçuluq. Uşaqlar, sözün kökü qoyun. İndi deyəcəksiniz, burada ço şəkilçi varmı? Baxın, şəkilçi qoşulanda bir söz yaranmalıdır. Azərbaycan dilində xas söz olmalıdır. Yəni, Azərbaycan dilindən çi oldu, neftçi sözü var idi, neftçilik sözü var idi. Düzdür mü? İndi qoyundan qoyunçu düzəlsə. Azərbaycan dilində qoyunçu sözü var. Xeyr, qoyunçu çobana deyilir də. Deməli, bu qoyunçu sözün seri avtomatik qoyunçuluq şəkilçidir. Yəni, burada artıq şəkilçin çuluqdur, ço şəkilçi deyil. Elə bir şəkilçi qoşulanda yeni bir söz yaranmalıdır. Qoyunçu. Belə bir ifadə var dilimizdə? Xeyr. Deməli, artıq burada bir dənə leksik var. Daha çıl, ləlıqı ayırmıraq. Yazmıram da ki, aha, bu rahatdır. Yəni, yazmıram. Sözün kökü yaz. İndi burada mır yox, mı. Çünki burada mı inkardır. Əslində, söz belədir də. Elə bilin, yazıramdır. Sözüm yazıramdır, düzdür. Sadəcə, biz bilirik ki, inkar şəkilçisi ma-dır. Burada da ma-nın qısa forması kimi mı artılıb. Yəni, yazmıram demirlər ki, yazmıram deyəm. Mı inkar, ır zamandır bilirsiniz, amda yenə də şəxsdir. Ümumiyyətlə çıxarmayın, haradakı şəxs var, o qrammatikdir. Deməli, burada artıq 3 qrammatikim oldu. 3 qrammatikim, 3 leksikim, yəni... 3 leksik və 3 qrammatik. 7%. Bax, bu. Çox insan əslində səhvli yerib, yəni ən çox yazıb 2 leksik, 2 qrammatik. Yox, bu ümumiyyətlə adət yoxdur. Belə.